Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugünləri mən sizlərlə çox ləzzətli bir badımcan leçosunun hazırlamasını paylaşacağım. Qışlıq bir azuqədir bu. Amması odur ki, mən bunları 10 gün soyuducumda qalmış, yəni büzüşmüş kökdən, büzüşmüş badımcandan, artıq rəngini dəyişmiş yaşıl bibərdən və büzüşmüş pomidorlardan edəcəm. Çünki mənə çox-çox verilən suallardan biri də odur ki, soyuducudan çıxartdığımız tərəvəzlərdən hər hansı bir qışlıq hazırlamaq olarmı ya yox? Və mən bugün bu haqda geniş bir video çəkdim sizlər üçün. Öncəliklə onu qeyd edim ki, bu tərəvəzlər dondurucuda bir 10 günün qalmış tərəvəzləridir. Baxın, mən kökü soymuşam, amma üzərində saxlamışam ki, görürsünüz, büzüşmüş, qaralmış kökləri idi. Qabığını soydum. Hardasa bir 10 gün var ki, soyuducumdaydı. Və eləcə də bibər, eləcə də badımcan da görürsünüz, büzüşmüş badımcandır. Yəni, mənə ən çox verilən suallardan biri də odur ki, soyuducudan çıxarılmış tərəvəzlərdən hər hansı bir qışlıq bağlamaq olarmı? Və mən də bu sualın cavabı olaraq sizə belə bir böyük bir video şəklində paylaşmaq istədim ki, bəli, baxın, mən yarı tərəfi çürümüş, yəni büzüşmüş pomidoru kəsmişəm, bir tərəfi saf olan pomidoru saxlamışam, eyni ilə də bibərlər artıq görsüz qalıb qızarıbdır. Hardasa deyim də 10-15 günün tərəvəzlərdir ki, soyuducumdan çıxardıb, indi mən sizə çox ləzzətli dadı damağınızda qalacaq qışlıq badımcan leçosunun hazırlamasını paylaşacağım. İnanın ki, çox bəyənəcəksiniz. İndisə keçək hazırlama qaydasına. Hazırlama qaydasına keçməmişdən öncə qeyd etmək istəyirəm ki, əgər kanalıma dəstək olmaq istəyirsinizsə, onda videonu bəyəndiyiniz halda bəyəndim düyməsini basmağı unutmayın. Bununla siz mənim kanalıma çox böyük dəstək olmuş olursunuz. İlk öncə badımcanın qabığını soyuram. Soymamış da edə bilərsiniz, amma biraz mənə elə gəlir ki, bişdiyi zaman rezin kimi olur qabıqlı olanda. Ona görə mən hər zaman bu cür qışlıq bağlamalarda badımcanın qabığını soyuram. Bir daha qeyd edirəm ki, bu badımcanları soyuducudan çıxartmışam və 10 günün badımcandır. İkra hazırlamışdım, ondan artıq qalan badımcanlardır. Badımcanın qabığını soydum, bu cür böyük badımcan onu görsünüz, içi tumludur, mütləq acılığı çıxmalıdır və indi göstərəcəyim şəkildə bu cür uzun-uzun samanvari, amma biraz qalın şəkildə doğrayıram, sonra onu da tən ortadan bölürəm. Bilirsiniz, bu cür doğrananda bu leçoya sanki yediyiniz zaman badımcan yox, göbələk dadı verir, ət dadı verir. İnanın səmimiyyətmə ki, bir dəfə hazırlasanız özünüz də görəcəksiniz. Yəni, bilməyən insan yediyi zaman inanın ki, səmimiyyətmə sanki göbələk yemiş kimi bir dad olur. Yəni, çox ləzzətli olur. Belə doğradıqda badımcan dadı vermir. Bilmirəm bu nədəndir, amma mən dəfələrlə bunu sınaqdan keçirtmişəm və doğrudan da bu şəkildə doğradığım zaman sanki ət pişmiş kimi bir dad olur badımcanda və bütün badımcanları bu şəkildə doğrayıram. Nəinki bu cür yumru badımcanlardan, elə də adi uzunsov badımcanlardan da istifadə edə bilərsiniz. Yəni, hər növdə badımcandan istifadə edə bilərsiniz. Yetər ki, indi hal-hazırda badımcanların demək olar ki, hamısı tumludur. Ona görə də mütləq şəkildə acısını çıxartmalısınız ki, həm qara suyu tərkibində olan badımcanın qara acı suyu çıxsın, badımcan ağ olsun bişdiyi zaman, həm də ki, acılığı olmasın. Ona görə mütləq şəkildə duzlu suda saxlamağınız lazımdır. Doğradığım bütün badımcanları bir qaba yığıram. Üzərindən hardasa 2 xörək qaşığı yarım duz əlavə edirəm. Xörək duzu, yəni iri duz. Qatışdırıram badımcanların ki, hər tərəfinə duz dəysin və üzərini bir boş qapla bağlayıram. Üzərinə ağır bir şey, yəni qab qoyuram ki, tam olaraq acılı suyu çıxsın və 40 dəqiqə ərzində elə mətbəx stolunun üzərində də saxlayıram.
Badımcan acısını çıxardana qədər qalan tərvəzləri hazırlayacağam. Bunun üçün soğanın qabığını soyuram, yuyuram, iki yerə bölürəm. Əgər xırda soğandırsa, ortadan bölməyə də ehtiyac yoxdur. Elə nazi-nazi aşağı doğradığınız kimi doğraya bilərsiniz. Yox, əgər böyük soğandırsa, mənim götürdüyüm ki, onda ortadan da bir də iki yerə bölüb, gördüyünüz şəkildə yana doğru doğramaq lazımdır. Soğanları xırda-xırda da deyə bilərsiniz. Yəni halqa-halqa da deyə bilərsiniz. Bu sırf sizin zövqünüzdən asılı olan bir şeydir. Amma mən hər dəfə bu üsuldan istifadə etdiyim üçün belə də edirəm. Sonra kökü doğrayıram. Bunun üçün kökü qabığını tərtəmiz təmizləyirəm, yuyuram və gördüyünüz şəkildə hissələrə ayırıram. Ondan sonra samanvari uzun-uzun doğrayıram. Əgər bu cür sevmirsinizsə, uzun-uzun yumru-yumru istəyirsinizsə, onda bütün tərəvəzləri yumru-yumru doğraya bilərsiniz. Doğradığınız zaman da nazikliyi ya çox nazik olmamalıdır, nə də çox qalın olmamalıdır. Orta civarında doğramalısınız kökü. Eyni qaydada bütün kökləri bu cür samanvari doğrayıram. Sonra isə biberləri doğrayıram. Bunun üçün biberi tərtəmiz yuyuram, içini təmizləyirəm, iki yerə bölürəm və gördüyünüz kimi samanvari, yəni uzun-uzun doğrayıram. Biberlər hamısı yaşıl biber idi. Sadəcə 10 gündür ki soyuducuda qaldığı üçün artıq rəngini dəyişibdi. Yarısı artıq qızarmağa doğru gedir. Bunu niyə görə sizə deyirəm? Çünki mənə inanın ki 90% suallar ancaq gəlir ki, soyuducudan çıxmış tərəvəzlərdən hər hansı bir qışlıq bağlamaq olarmı? Və mən də bunu bu cür yəni tam izahlı göstərirəm ki, bəli, olar, mən etmişəm. Yəni bunu tək bu gün etmirəm. Mən bunu keçən il etmişəm, ondan qabaqki il etmişəm. Ona görə də can rahatlığı ilə deyirəm ki, olar etmək. Sadəcə düzgün şəkildə bişirməyiniz kifayətdir. Yəni onun heç bir adiyyatı yoxdur, bu soyuducudan çıxıb ya bazardan alınıb gəlibdir. Ən sonda isə pomidorların doğramasını göstərəcəm. Bunun üçün ilk öncə pomidorun başlığındakı yaşıl hissəni kəsib çıxardıram. Əgər içi ağdırsa, onu da kəsib çıxartmaq lazımdır. Və elə qabıqlı-qabıqlı da pomidoru doğrayacağım. Yəni bu badımcan leçosunun içərisində qətiyyən fərq etmir. Pomidor qabıqlıdır ya qabıqsız? İnanın ki, heç bilməyəcəksiniz ki, yediyiniz zaman ki, pomidoru qabıqla pişirmişsiniz. Ona görə heç o qabığını soyma əziyyətinə dəyməz. Elə bu şəkildə də doğrayıb qazana əlavə edəcəm sonda. Tərəvəzlərin hamısını doğradım. Hazır edəcəyim qazanı qazın üzərinə qoyuram. Qazın altını gürxotda yandırıram. Bir stəkan, yəni 200 milli duru yağ əlavə edirəm qazana və dərhal da doğradığım soğanları qazana əlavə edirəm və bir 10 dəqiqə soğanı həmin yağda qovururam. Sadəcə qovururam, qızartmıram. Soğan rəngini bu cür dəyişdikdən sonra, görürsünüz, artıq soğan rəngini dəyişibdi, yəni suyunu buraxıbdı və mən dərhal doğradığım kökləri qazana əlavə edib soğanla bir yerdə və yenidən bir 10 dəqiqə köklə bir yerdə soğanı qovururam, amma tez-tez qatışdırmaq lazımdır ki, yanmasın, soğanla kök yanmasın. Bu arada 40 dəqiqə keçib və mən artıq badımcanın suyunu dəyişməliyəm. Gördüyünüz kimi artıq badımcanın bütün qara acı suyu çıxıbdı. İndi mən təmiz suyla badımcanı tərtəmiz yuyacağam və suyunu sıxıb qazana əlavə edəcəm. Suyunu yaxşı-yaxşı sıxmaq lazımdır ki, badımcanın bişdiyi zaman badımcan həll olsun ağızda, yəni rezin kimi olmasın.
bir 10 dəqiqə soğanla kök bir yerdə qovruldu. Gördüyünüz kimi kök də artıq rəngini dəyişibdi və mən artıq acı suyu çıxartdığım və yaxşı-yaxşı sıxdığım badımcanları qazana əlavə edirəm. Və yenə də yaxşı-yaxşı qatışdırıram və bir 5-6 dəqiqə badımcan, soğan, kök bir yerdə qovururam. Sonra biberləri əlavə edəcəm. 5-6 dəqiqə badımcan, kök, soğan bir yerdə qovruldu və mən indi biberləri qazana əlavə edib qatışdırıram və bir 3-4 dəqiqə də biberlə bir yerdə qovrulur. Pomidorları qazana əlavə edəcəm. Pomidorları qazana əlavə etdikdən sonra qatışdırıram. Qatışdırdıqdan sonra da qazanın altını, yəni qazın xodunu biraz orta xoda salıram və qazanın qapağını bağlayıram. 10 dəqiqə qazanın qapağı bağlı şəkildə pomidorun suyu çıxana qədər qazanın qapağı bağlı qalmalıdır. 10 dəqiqə ərzində bişirirəm. 10 dəqiqədən sonra açıram və gördüyünüz kimi pomidorun suyu artıq yetərincə çıxıbdı. Bütün tərəvəzlərin suyu çıxıb və artıq qazanın qapağı açıq şəkildə orta xodda 45 dəqiqə ərzində bişirirəm. ...45 dəqiqədən sonra görəcəksiniz ki, artıq badımcan leçosunun suyu çəkilib, yağ hamısı üzə çıxıb və qazanın hər tərəfindən pıqqıltılar gördüyünüz zaman və kökə əl vurduğunuz zaman kök əgər əlinizdə əzilirsə, yumuşalıbdırsa, bu o deməkdir ki, artıq qazın altını söndürə bilərsiniz və elə isti-isti də bankalara doldura bilərsiniz. Kök baxdığınız zaman bərk olmalıdır, əlinizi vurduğunuz zaman isə yumuşaq olmalıdır, yəni əzilməlidir. O zaman artıq qazanın altını söndürə bilərsiniz. Və əvvəlcədən sodalı suyla yuyub qurutduğum bankaların içərisinə isti-isti badımcan leçosunu yığıram. Bu arada qeyd edim ki, bu qıf deyil, bu ət çəkən maşınının başlığıdır və bunu mənə bir izləyicim demişdi. Və mən ona hər dəfə dua edirəm. İnanın ki, çox işimə yarayır bu başlıq. Və bütün bankaları doldururam, hamısını badımcan. Bankaların hamısını leçoyla doldurduqdan sonra qazana qaynar su əlavə edib üzərinə əski yerləşdirirəm və elə isti-isti də bankaları həmin isti suyun içərisinə yerləşdirirəm. Bankanın içərisindəki leço isti olduğundan su da mütləq şəkildə isti olmalıdır ki, bankanı qazana yerləşdirdiyiniz zaman bankalar çatlayıb, əziyyətiniz itməsin. Yəni, bankanın içərisi soyuq olanda soyuq suya yerləşdirilir, isti olanda isti suya yerləşdirilir. Qazın altını gür xodda yandırıram və su qaynara düşdükdən sonra 20 dəqiqə qaynadıb götürürəm. Su artıq qaynara düşməyə başladı və mən saatımı 20 dəqiqəyə qoydum. 20 dəqiqədən sonra bankaları qazandan götürəcəm. Və bankalar steril olduqdan sonra hər birinin qapağını açıram və üzərlərinə hərəsinin bir çay qaşığı duru yağ əlavə edirəm. Bu niyə görə? Qışda açdığınız zaman bankanın üzərini götürüb tullamayasınız, yəni üzəri qaysaq bağladığı üçün çox vaxt, mən çox görmüşəm belə bəzi xanımlarımızda, ona görə də mütləq bu cür üzərinə yağ əlavə edin ki, üzəri qaysaq bağlamasın, elə üzəri də yeməli olsun. Ona görə mütləq üzərinə duru yağ əlavə etmək lazımdır. Və ağızlarını yaxşı bağlayım. Suyunun axıb axmadığını yoxlayıram və mənim bir bankam çox təəssüf ki, suyu axdı, yəni qapaq bağlanmadı başında, ona görə mən onu əlavə 2 bankaya yerləşdirdim. Baxın, bu uzun bankanı mən əlavə 2 bankaya yerləşdirdim. Ağızlarını yaxşı bağladıqdan sonra üzərlərini isti bir süfrə ilə ədyala örtüb, özləri soyuyana qədər bu şəkildə də saxlayıram.
Bu qədər. Bu da mənim sizinlə paylaşmaq istədiyim növbəti ləzzətli bir badımcan leçosuydu. İnşallah ki, sizin də işinizə yarayar bu video. İnşallah ki, bəyənərsiniz. Baxın, bu sualı da mənə çox verirsiniz ki, o yağ bəs bankanın dibinə çökmür. Xeyr, gördüyünüz kimi əlavə etdiyim yağlar hamısı bankanın üzərində qalır. Çünki leço özü bişmiş bir kütlə olduğundan, əlavə etdiyim yağ çiy olduğundan o, yəni yüngül olaraq bankanın üzərində də qalır. Yəni qış uzunu haçan bankanı açsanız həmin yağ elə bankanın üzərində də olacaqdır. Və bu şəkildə gün dəyməyən yerdə, səhərin bir yerdə qışa qədər saxlayıram. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzu bərəkətli etsin. Heç kəsin gözü, heç kəsin qazanda qalmasın inşallah. Kanalıma abunə olub bəyənməyi unutmayın. Şərhlərinizi gözləyirəm. Sağ olun, salamatla qalın.